Rusiyanın Buryatiya Respublikasının sakini koronavirusla bağlı təkrar xəstəxanaya yerləşdirilib. 360 TV-nin məlumatına görə, bunu Respublika infeksion xəstəxanasının rəhbəri Tatyana Simbelova bildirib. Onun sözlərinə görə, pasiyent aprelin 21-də xəstəxanadan buraxılıb. Həmin müddətdə o COVID-19 ilə bağlı 2 test verib. Hər iki yoluxmanın cavabı mənfi çıxıb. Lakin 16 gündən sonra onda kəskin respirator virus infeksiyası əlamətləri görünüb. Qadından yaxma götürülüb və biomaterialda koronavirus aşkarlanıb. Hazırda o müalicə alır. Bizdə belə bir sual yaranıb. Bu təkrar yoluxmadır, yoxsa onda olan infeksiyanın rəcividir? Simbelova çaşqınlığını ifadə edib.